Aziz gömrükçüler, sizi ürək damar cərrahiyyəsi şöbəsi adından təbrik edirik. Ürəyinizi hər zaman qoruyun. Gömrük ailəsinin bir üzvü olmaqdan çox məmnunam. Peşə bayramımız mübarək olsun. Aziz gömrükçüler, sizlere can sağlığı, uğurlar arzulayıram. Həmişə sağlamlığınızın keşiyində durmağa hazıram. Ömrünü xalqımızın bugününə, gələcəyinə həsr edən gömrük əməkdaşları, bayramınız mübarək olsun. Canınız sağlam, ömrünüz uzun olsun. 30 yanvar 2024-cü ildə Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin yaranmasının 32 ili tamam olur. Uşaq Çərəsi Şöbəsi adından bu münasibətlə bütün gömrük əməkdaşlarını ürəkdən təbrik edirəm və gələcək işlərinizdə uğurlar arzu edirəm. Əziz gömrükçilər, bayramınız mübarək. Sizə sağlam, mənalı, uzun ömür arzu edirəm. Peşə fəaliyyətinizdə daim uğurlar. Mən də bir gömrükçi, patagistoloq həkim olaraq bütün gömrük əməkdaşlarının bayramını təbrik edirəm. Sizlərə ən böyük sərvətimiz olan can sağlığı və işlərinizdə müvəffəqiyyətlər arzu edirəm. Bayramımız mübarək. Əziz və hörmətli gömrükçilər, bu çətin və şərəfli yolunuzda sizə uğurlar və möhkəm can sağlığı arzulayıram. Bayramımız mübarək. Cəmiyyətimizin inkişafında əvəzsiz rolu olan əziz gömrük əməkdaşları, bayramınız mübarək. Fiziki və psixi tam sağlam olmağınız diləyi ilə peşə fəaliyyətində daim uğurlar arzu edirəm. Gömrük əməkdaşı olduğum üçün qürur duyuram. Əziz gömrükçülər, sizə uzun ömür, firavan həyat arzu edirəm. Bayramımız mübarək. Əziz gömrükçülər, milli və iqtisadi təhlükəsizliyimizin sadiq keşişləri, sizi Peşə Bayramı münasibəti ilə təbrik edib, ölkəmizin tərəqqisi naminə fəaliyyətinizdə uğurlar arzu edirəm. Əziz gömrük əməkdaşları, sizi Peşə Bayramı münasibəti ilə təbrik edirəm. Sizə dünyanın ən gözəl neyməti olan can sağlığı arzu edirəm. Əziz gömrükçülər, sizi Peşə Bayramı münasibəti ilə təbrik edirəm. Sizə bu gərəkli, məsuliyyətli və lazımlı işinizdə daim uğurlar arzulayıram. Əziz gömrük əməkdaşları, Peşə Bayramımız mübarək olsun. Sizin və evladlarınızın sağlamlığını keşiyində durmağa hər zaman hazırıq. Mən həkim olaraq gömrükçi ailəsinin üzvü olmağımdan qürur duyuram və bugünkü Peşə Bayramı münasibəti ilə bütün gömrük işçilərini ürəkdən təbrik edirəm. Arzu edirəm ki, fəaliyyətimiz, xalqımız, dövlətimiz üçün xeyirli olsun. Təbrik edirəm sizi bir daha, əziz gömrükçülər. Dəyərli gömrükçülər, sizi Peşə Bayramı münasibəti ilə təbrik edirəm. Sizə can sağlığı və yeni uğurlar arzulayıram. Uğurları özünüz nail olacağınızdan əminəm. Sağlamlığınızı isə bizə etibar edə bilərsiniz. Əziz gömrükçülər, sağlam ömür arzusu ilə bayramınızı səmimi qəlbdən təbrik edirəm. Əziz və hörmətli gömrükçi əməkdaşlarımız, Peşə Bayramımız mübarək olsun. Azərbaycanda gömrük işini təşkilinə və bu sahədə inkişafına tövbə verən gömrükçülərimizi ürəkdən təbrik edirəm. Onlara bol-bol uğurlar və yeni nailiyyətlər arzulayıram. Əziz gömrükçi həmkarlarım, sizləri Peşə Bayramınız münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. İşlərinizdə uğurlar arzulayıram. Sağlam bədəndə sağlam ruh olar. Ruhunuz hər zaman sağlam olsun, uğurlarınız hər zaman sizinlə bərabər olsun. Bir daha təbrik edirəm. Əziz gömrük əməkdaşları, Peşə Bayramımız mübarək. Sağlam olun və gümrah olun hər zaman. Qətiyyətli münasibət və məsuliyyət, ehtiyatlılıq və dəqiqlik. Həmçinin əzmkarlıq bu bizim professionallığımızın əsasını təşkil edir. Qoy bu keyfiyyətlər həmişə bizimlə olsun. Bayramımızı təbrik edirəm.